5-ci dərsdə keçmişdik, izah etmişdim ki, isminə görə sifətlər dəyişirlər, ümumi 9 şəkilçi qəbul edir. Kişi cinsində dedik oy, i, burada verilibdir. Oy, i, kişi cinsində olan isimlərlə birləşərkən 3 şəkilçidən birini qəbul edir. Qadın cinsində demişdik aya, yaya qəbul edir. Orta cinsdə demişdik oyi, yeyi qəbul edir sifətlər. Cəm halda isə i qəbul edir demişdik. Deməli, bu günləri sizlə öyrənəcəyik ki, həm sual, həm nida cümləsi hər ikisi də kakoy vasitəsindən düzəlir. Misal üçün, aşağı hissəyə baxırıq, bizə lazımdır hal-hazırda bu hissə. Это дом номер 5. Bu 5 nömrəli evdir. Какой это dom? Bu hansı evdir? Sual cümləsini qurduq. Dom kişi cinsində olduğu üçün какой dedik. Yəni kakaya, kakiyi, kakoyi bunlardan heç birini yox. Məhz какой sualını qoyduq. Və sual cümləsini düzəltdik. Amma aşağıda yazıb какой большой dom? Necə də böyük evdir? Bayaqlar hansı kimi tərcümə olundu? İndi necə də böyük evdir və oldu nida cümləsi. Keçdik ikinci. Это улица мира. Bu sülh küçəsidir. Какая это улица? Bu hansı küçədir? Sual cümləsi oldu. Какая vasitəsindən. Aşağıda yazıb какая длинная улица. Necə də uzun küçədir? Burada isə nida cümləsi düzəltdik. Keçdik üçüncü. Это русское слово. Bu rus sözüdür. Какое это слово? Bu hansı sözdür? Sual cümləsi və nida cümləsini oxuyuruq. Какое трудное слово? Necə də çətin sözdür? İndi oldu nida cümləsi. Və sonuncu. Это новые города. Bu yeni şəhərlərdir. Какие это города? Bu hansı şəhərlərdir? Sual cümləsi. Какие большие города? Necə də böyük şəhərlərdir? Deməli, biz həm sual, həm nida cümləsini kişi, qadın, orta cins və cəm halda qurduq. Hər birində də kakoy vasitəsindən. Sadəcə olaraq ismin cinsinə görə bunlar dəyişdi. Oxuyaq indi ismə görə dəyişən sifətlər. Birinci stolbikdə oxuyuram. Birinci sütunda. Плохой pis, молодой cavan, дорогой baha, первый birinci, богатый varlı, dешевый ucuz, бедный kasıb, темный tünd, qaranlıq, длинный uzun, холодный soyuq, трудный çətin, светлый işıqlı, горячий isti, легкий asan, yüngül, kороткий qısa, хороший yaxşı, последний sonuncu deməkdir. 4 üstünün 4-ündə də eyni sözlərdir. Gördüyünüz kimi sadəcə olaraq sonluqlarına görə dəyişir. Məsələn, birincinə biz misal göstərək, bir neçəsinə misal göstərək. Плохой мальчик, pis oğlan. Плохая девочка, pis qız. Плохое слово, pis söz. Плохие dni, pis günlər. Hər birində isimlər dəyişdi, sonluqlar da dəyişdi. Молодой человек, cavan adam. Молодая девушка, cavan qız. Молодое дерево, cavan ağac. Молодые люди, cavan adamlar, insanlar. Sonra keçdik. Дорогой telefon, bahalı telefon. Дорогая mama, dəyərli ana. Дорогой sözü həm dəyərli, həm əziz, həm bahalı deməkdir. Yəni, dəyərli deyək biz onu bir sözlə. Dəyərli telefon, dəyərli ana. Sonra, дорогое кольцо, dəyərli üzük. Дорогие люди, dəyərli insanlar və s.